xoş gördük dəyərli azərbaycanlılar. Bildiyiniz kimi bu günləri 27 yanvar saat 08:38:30 radələrində Azərbaycanın İran'dakı Tehran'dakı səfirliyinə silahlı hücum olubdu və hücum nəticəsində bir nəfər səfirlik əməkdaşı həlak olubdu. Yayırlar, xəbər yayırlar ki, guya bu işin arxasında hansı xüsusi xidmət orqanları və Rusiyanın işidir, İngilisin işidir. Nə bilm, e, Yahudinin İsrailin işidir, İranın işidir və onlar törədiblər planlı şəkildə. Gerçək səbəblər, bu hücumun gerçək səbəbləri bu videoda sizə bəllə olacaqdır. Xahiş edirəm yayım, paylaşın, daha çox insan izləsin, gerçəklərdən hər kəs xəbərdar olsun. Azad Səs Kanalına abunə değilsinizsə xahiş edirəm abunə olun ki, siz də izlədilən gerçəklərdən vaxtında xəbərdar olasınız. Mən istisna etmirəm ki, bu işdə, bu hücumda hansısa xüsusi xidmət orqanlarının marağı ola bilər. Amma gerçək səbəblər və bu hücumu təşkil etməyə təprikliyən səbəblər nədir? Dinliyim. Hücumu təşkil edən şəxs Yasin Hüseynzadədir. 50 yaşı var. Cənubi Azərbaycanın Mərənd şəhərindəndir. Kəddə sərfatından məşğul olur və e, həmen yerə səfərləyə öz avtomobili ilə gəlibdir. Avtomobilində 14 yaşlı qız övladı və 7 yaşlı oğlan övladı olubdur. Anası, anaları, yəni Yasin Hüseynzadənin həyat yoldaşı Azərbaycanlıdır, Azərbaycandadır və 10 aydır Azərbaycandan İrana gələ bilmir, öz ailəsi ilə qovuşa bilmir, övladlarının yanında ola bilmir. On aydı Yasım Hüseynzadə səfirliyə dəfələrlə gedibdi, müraciət edibdi, səbəblərini öyrənməyə çalışıbdı, onu dəf ediblər. Ən axırıncısında isə ondan pul istəyiblər ki, bir nəfər söz verib səfirlik əməkdaşı ki, həyat yoldaşını onun gətirəcəkdi Azərbaycandan və İrana gəlməsinə şərait yaradacaqdı. Pulu da alıbdı, pulun arxasına keçibdi və ondan sonra dəfələrlə yenə də Yasun Hüseynzadə səfirliyə müraciət edibdi. Onu qovublar və bu dəfə silah tapıb, əli silahlı öz övladları ilə birgə məs görüntülərdə də var. Mənim də onları təqdim edə bilmirəm YouTube qaydalarına görə. Övladları da düz səfirliyin qarşısını avtomobildə gözləyə, gözləyə və o da avtomobildən çıxıb və səfirliyə hücum edibdir. Gerçəklər bundan ibarətdir, əziz həmvətənlərim. E, yəni mən bir daha qeyd edirəm ki, mən istisna etmirəm ki, hansısa xarici kəşfiyyat orqanları kimlərsə bu e, hücumun təşkilindən maraqlı olsunlar, onlara sərf etsin və s. amma gerçək səbəblər məhz bu həqiqətində deyilən kimi ailə zamanında baş veribdi və öz ailəsinə, həyat yoldaşına 10 ayda Azərbaycandan ə İrana keçə bilməyən, icazə verilməyən həyat yoldaşını tələb etmək üçün o həyata keçirib bu e, hücumu. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.